Trendler ve Brandler. Pandemi zamanı özünü tercihde gönderilen insanlar evlerinde daha çok vakit geçirmeye başladılar ve interiyerlerinin praktiki cihetten işe yaramadığını başa düştüler. Neticede interiyerde yeni trendler yaramaya başladı. Ayrıcı mətbəx və qonaq otağı daha populyar deyil. Dizaynerlər mətbəx, qonaq, yemək otağını vahid məkana çevirməyə çalışırlar. Təcrübə göstərir ki, mətbəx masası arxasında və ya divanda işləmək narahatdır və sağlamlıq üçün təhlükəlidir. Nəticədə, rahat ev ofisinin təchiz edilməsi məsələsi ortaya çıxır. Sərt künclü mebellər yumuşaq analoqları ilə əvəz olunur. Hətta stollar, stullar, divanlar, stolüstü lampalar belə daha yumuşaq formalar alırlar. Minimalizm isə ən dəbli interyer kimi qəbul olunur. Pandemiya zamanı çoxları köhnə, işlək olmayan əşyalardan qurtulmağa çalışdı. Hava və boş məkanın olması mənzil üçün əsas tələbdir. Uzun müddət evdə qalmalı olan insanlar qıcıqlanmamaları üçün təbii rənglərin neytral palitralarına üstünlük verməyə başlayıb. Özünü təcrid təbii materiallar və fakturalarla əhatə olunmağın nə qədər vacib olduğunu göstərdi. İstər mebel, istərsə də dekor olsun, bu hər şeyə aiddir. Daş və ağac ən məşhur fakturalar olaraq qalır. Açıq rəngdə mebel isə populyarlığının zirvəsindədir. Trendlər və brendlər.